dəyirmi masada Milli Məclisin üzvləri, millət vəkilləri iştirak edir. Mühazirələr oxuması, universitetlərdə dərslər deməsi və hətta mən deyərdim, beynəlxalq hüquq, beynəlxalq cinayət hüququ kontekstində ən tanınmış dünya ekspertlərinin kitablarında, əsərlərində, monografiyalarında Nizami müəllimin əsərlərinə istinad olunur. Ona görə də biz çox böyük şərəf duyuruq ki, biz bu günləri bu məsələni məhz Nizami müəllim və digər həmkarlarımızla müzakirə edəcəyik. Bizimlə burada Nigar xanım Arpadaray bizim deputat həmkarımız iştirak edir. O da bildiyiniz kimi həm deputat həmkarımız olmaqla yanaşı Azərbaycanın Avropa Şurası Parlament Assambleyasında nümayəndə heyətinin üzvüdür. Bu məsələlərdə çox aktivdir. Bizi beynəlxalq Azərbaycanın haqq səsinin beynəlxalq ictimaiyyətə çatdırılması, beynəlxalq hüquq kontekstində bizim sözümüzün beynəlxalq təşkilatlarda deyilməsi üçün platformalardan istifadə edilməsi baxımından Nigar xanımın çox böyük rolu var. Vüqar müəllim də bizim deputat həmkarımız, beynəlxalq hüquq, beynəlxalq cinayət hüququ kontekstində olan məsələlərlə bağlı öz fikirlərini həmişə səsləndirmişdir. Təmsil olunduğu Azərbaycan-Argentina dostluq qrupunun rəhbəri olaraq və digər Azərbaycanın bəzi ölkələrlə dostluq qrupunun üzvü kimi beynəlxalq hüquq kontekstində Azərbaycanın məruz qaldığı müharibə cinayətləri, soyqırım məsələsi və digər məsələləri daim beynəlxalq ictimaiyyətə çatdırmışdır. Ümumiyyətlə, bu günləri bizim burada məsələ müzakirə etməyimiz yenə də həm qarşıdan gələn 31 mart Azərbaycanlıların soyqırımı günü ilə bağlı tarixi qanlı hadisəni həm yad etmək, həm də ki, bu məsələnin beynəlxalq hüquq kontekstində, cinayət hüquq kontekstində harada olduğunu, bu məsələyə necə münasibət bildirilməsini bir müzakirə etməkdən ibarətdir. Ümumiyyətlə, Xocalı soyqırımı məsələsinə gəldikdə, bildiyiniz kimi baş vermiş Ermənistan-Azərbaycan münaqişəsi çərçivəsində ən qanlı hadisə, ən çox mülki vətəndaşımızın qətlə yetirildiyi hadisə Xocalı soyqırımıdır və Xocalı soyqırımı da bu kontekstdə buna hüquqi olaraq nə cür qiymət verilməlidir, dünya ictimaiyyətinin buna münasibəti necə olmalıdır kimi məsələlər çox önəmlidir. Bildiyiniz kimi məsələlərə siyasi qiymət artıq verilmişdir. Dünya ölkələri, beynəlxalq ictimaiyyət istər Xocalı soyqırımı olsun, istər Azərbaycanlıların 31 mart soyqırımını pisləyən, Azərbaycan xalqının dəstəkləyən, yəni Azərbaycan xalqının yanında olan bəyanatlar, dəstəkləyən bəyanatlar vermişlər. Ancaq hüquqi baxımdan bu məsələlərin təbii ki, müzakirə olunması çox önəm kəsb edir. Biz artıq birinci dünya müharibəsindən və ikinci dünya müharibəsindən sonra xüsusilə də beynəlxalq hüquq kontekstində individual məsuliyyət məsələsinin önəminin artdığını görmüşük və ona görə də məhz Azərbaycan xalqına qarşı törədilmiş bu cinayətlərin Xocalı soyqırımı cinayəti və yaxud 31 mart soyqırım cinayətinə görə həmçinin individual məsuliyyət məsələsini də müzakirə etmək çox yaxşı olardı. Çünki bildiyimiz kimi Ermənistan dövləti və onun vaxtı ilə başında durmuş Köçəryan, Sərkisyan kimi cinayətkarların əli məhz Xocalı soyqırımının törədilməsinə, Azərbaycan xalqının qanına batmışdır və bu baxımdan həmçinin fərdi məsuliyyət prinsipinin də müzakirə edilməsi çox yaxşı olardı. Birinci Dünya Müharibəsindən sonra biz şahidi olmuşduq, artıq dünya ictimaiyyəti mücərrəd dövlət anlayışı deyil, məhz konkret şəxslərin məsuliyyətə cəlb edilməsi məsələsini qaldırmışdı. Birinci Dünya Müharibəsindən sonra Alman Kaiserinin məsuliyyətə cəlb edilməsi məsələsinə nail olmaq istəsələr də Hollandiya o vaxtları bu məsələni qarşısını almışdır. Ancaq İkinci Dünya Müharibəsindən sonra dünyada ilk olaraq Nürnberg tribunalının təşkil edildiyini, konkret şəxslərin beynəlxalq cinayətlərə, bəşəriyyət, sülh əleyhinə törətdiyi cinayətlərə görə konkret şəkildə məsuliyyətə cəlb edildiyinin şahidi olmuşdur. Bax, bu ad hoc tribunallar nə deməkdir? Bunlar Ermənistan-Azərbaycan münaqişəsi kontekstində, keçmişdə baş vermiş cinayətlər kontekstində Azərbaycan təcrübəsində tətbiq edilə bilərmi? Bunları biz nə cür əldə edə bilərik? Beynəlxalq Cinayət Məhkəməsi yeni yaradılmış, 98-ci ildə yaradılmış Cinayət Məhkəməsi nə deməkdir? Onun yurisdiksiyasına bu məsələləri aid etmək olarmı? Və yaxud da ki, Beynəlxalq Ədalət Məhkəməsi nədir? Onun yurisdiksiyasına bu məsələləri daxil etmək var. Bu məsələləri biz istəyirik, müzakirə edək. Ona görə də Nizami müəllim, ilk olaraq sizin dəyərli fikirlərinizi eşitmək istəyərdik. Zəhmət olmasa buyurun.
Çox sağ olun, hörmətli Tural müəllim. Hörmətli xanımlar və cənablar, dəyərli media mənsubları. 200 ildən artıq bir müddətdə Azərbaycan xalqına qarşı törədilən etnik təmizləmə cinayətinin çox müxtəlif təzahürləri olmuşdur. Və bugün biz bir sıra məsələlərə aydınlıq gətirməyə çalışacağıq və mən çalışacağım ki, bugünə qədər səslənməyən, bilinməyən bəzi məlumatları sizin nəzərinizə çatdırım beynəlxalq hüquq kontekstində. İlk növbədə qeyd eləmək lazımdır ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev dəfələrlə çıxışlarında qeyd etmişdir ki, ermənilər Azərbaycan xalqına qarşı silsilə beynəlxalq cinayətlər törədib. Bu soyqırım cinayəti, insanlıq əleyhinə cinayətlər və müharibə cinayətlər. Bu məsələyə həm siyasi müstəvidə, həm də hüquqi müstəvidə qiymət verilməsi böyük əhəmiyyət daşıyır. Məlum olduğu kimi, 1918-ci il 30 mart 3 aprel tarixində erməni millətçiləri və onlara yardımcı olan o zaman Sovet ordusu Azərbaycanın bir sıra bölgələrində silsilə soyqırım aktları törətmişdir. Bunlar Qarabağ, Naxçıvan, Şirvan, Quba, Xaçmaz, Lənkəran, Səlyan, Zəngəzur və digər bölgələrdə törədilmişdir. Və bu soyqırımın nəticəsi olaraq on minlərlə azərbaycanlı etnik mənsubiyyətinə görə qətlə yetirilmişdir. Ermənilərin xalqımıza qarşı törətdikləri bu soyqırım cinayəti Azərbaycanın ümummilli lideri unudulmaz Heydər Əliyevin təşəbbüsü ilə 31 mart Azərbaycanlıların soyqırımı günü kimi qeyd edilir. Bununla bağlı 98-ci il tarixdə martın 26-sında məlum fərman imzalanmışdır. Digər bir mühüm məsələ yenə də Azərbaycanın ümummilli lideri Heydər Əliyevin təşəbbüsü ilə Milli Məclis tərəfindən 26 fevralın Xocalı soyqırımı kimi qeyd edilməsidir. Möhtərəm cənab prezident, hörmətli birinci vitse prezident Mehriban xanım Əliyeva, Heydər Əliyev fondunun birinci vitse prezidenti Leyla xanım Əliyevanın Xocalıya ədalət soyqırımı kampaniyası nəticəsində Xocalı soyqırımının həqiqətləri bütün dünyaya bəyan edilmişdir. Bir sıra dövlətlər bu hadisələri məhz soyqırım kimi tanımışlar. Əlbəttə ki, siyasi müstəvidə Azərbaycanın ali dövlət rəhbərliyi bu istiqamətdə çox mühüm və dəyərli addımlar atmışdır. İkinci digər bir məsələ soyqırımla əlaqədar bu cinayətin, bu beynəlxalq cinayətin məhz beynəlxalq hüquqi aspektləridir və bu cür cinayətləri törədən, yəni beynəlxalq cinayətləri törədən müharibə cinayətləri, soyqırım cinayəti, insanlıq əleyhinə cinayətləri törədən şəxslərin fərdi cinayət məsuliyyəti məsələsidir. İlk növbədə qeyd eləmək istərdim ki, soyqırım cinayəti beynəlxalq cinayətlər kateqoriyasına daxildir və ümumiyyətlə beynəlxalq hüquqda bugün 4 beynəlxalq cinayət mövcuddur. Təcavüz, soyqırım cinayəti, insanlıq əleyhinə cinayətlər və müharibə cinayəti. Və soyqırım cinayəti beynəlxalq cinayətlər sırasında ən ağır cinayətlərdən biridir. Hələ 94-cü ildə Ruanda üzrə ad-hoc tribunalın sədri xanım Louise Arbour
cinayet işlerine bakılan zaman çok mühim bir ifadeden istifade etmiştir ve o soykırım cinayetini cinayetlerin cinayeti adlandırmıştır. İngilizce crime of crimes. Hakikaten de soykırım cinayeti bütün beynalxalq cinayetlerin ağırlığını özünde eytiva edir. Ümumiyyətlə soykırım termini və soykırım cinayeti keçən əsrin ortalarında meydana çıxmışdır və onun müəllifi həm bu terminin, həm bu cinayetin beynəlxalq hüquq devriyəsinə daxil edilməsinin müəllifi Amerika Birləşmiş Ştatlarının müdafiə nazirliyində çalışan Yahudi əsilli Polşa vətəndaşı Rafael Lemkin olmuşdur. Rafael Lemkin 1944-cü ildə Washingtonda dərc edilmiş, işğal edilmiş Avropada faşist idarə etməsi, 1946-cı ildə American Scholar jurnalında dərc edilmiş soyqırım cinayeti məqaləsi və 1947-ci ildə American Journal of International Law jurnalında dərc etmiş beynəlxalq hüquqda soyqırım cinayeti. Məhz bu əsərlərində bu cinayətlə bağlı öz fikirlərini ifadə etmişdir. İkinci Dünya Müharibəsindən sonra Nürnberg Beynəlxalq Hərbi Tribunalının nizamnaməsində soyqırım cinayəti nəzərdə tutulmurdu. Xatırlatmaq istərdim ki, həmin tribunalın nizamnaməsi sülh əleyhinə, insanlıq əleyhinə və hərbi cinayətləri eytiva edirdi. Ancaq buna baxmayaraq, bu Nürnberg prosesində iştirak edən ittihamçılar soyqırım termininə dəfələrlə müraciət etmişdilər. Məsələn, Böyük Britaniyanı təmsil edən Hartley Shawcross 6 dəfə soyqırım terminindən istifadə etmişdir. Eyni cür Fransanı təmsil edən ittihamçı Charles Dubost 4 dəfə soyqırım termininə müraciət etmişdir. Ancaq 2-ci Dünya Müharibəsinin dəhşətləri beynəlxalq birliyi vadar etdi ki, müharibədən sonra BMT çərçivəsində hərəkətə keçdin və 1946-cı ildə BMT-nin baş assambleyasının birinci qətnaməsi məhz soyqırım cinayətinə həsr olunmuşdur və həmin qətnamədə soyqırım beynəlxalq hüquqda cinayət adlandırılmışdır və BMT-nin müvafiq strukturlarına tapşırılmışdır ki, yeni bir konvensiya layihəsini hazırlasın. Bu çox maraqlı bir proses olmuşdur və bugün burada mən sizin diqqətinizə çox mühüm bir faktı çatdıracağım. Mən sizi inandırıram ki, 30 il beynəlxalq hüquqla mən məşğul oluram və qərb ədəbiyyatında, nə də ermənipərəst ədəbiyyatında bu fakt ümumiyyətlə səsləndirilməyib. Bugün bir sıra devletler, hansı ki ermənilərə tərəfdaş çıxır, hansı ki ermənləri dəstəkləyir və erməni yalancı soyqırımı haqqında fikirlər söylüyor. 46-cı, 48-ci illərdə bu konvensiyanın əleyhinə çıxmışlar. Bunun konkret nümunəsi BMT-nin rəsmi sənədlərində tapmaq olar. Məsələn, bilirsiniz ki, erməni soyqırımını dəstəkləyən ölkələrdən biri hətta bu soyqırımın inkarına görə cinayət məsuliyyəti belə qəbul etmək istəyən dövlətlərdən biri Fransa dövlətidir. Və 47-ci ildə Fransanın BMT-də Birləşmiş Təşkilatda xüsusi bir memorandum yayaraq ümumiyyətlə bu konvensiyanın əleyhinə çıxır və soyqırım terminini lüzumsuz bir neologizm adlandırır və hesab edir ki, ümumiyyətlə belə bir konvensiyanın qəbul edilməsinə ehtiyac yoxdur və soyqırım yalnız insanlıq əleyhinə cinayətlər kontekstində qiymətləndirilə bilər. Halbuki beynəlxalq hüquq normaları və prinsiplərinə uyğun olaraq soyqırım və insanlıq əleyhinə cinayətlər
ümumiyyətlə beynəlxalq cinayətlərin müstəqil kateqoriyalarıdır. Və bu birbaşa 1948-ci ildə dekabr ayında qəbul edilən konvensiyada öz parlaq nümunəsini tapmışdır. Və BMT-nin bu konvensiyasının qəbul olunmasını həmin dövrdə Baş Assambleyaya rəhbərlik edən Avstraliyadan olan Cənab Everett beynəlxalq hüququn təntənəsi adlandırmışdır. Bu konvensiya qəbul ediləndən sonra bir sıra ölkələr soyqırım cinayətinə görə məsuliyyəti öz cinayət qanunvericiliyinə daxil etmişdilər. Və mən burada sadəcə xatırlatmaq istərdim ki, soyqırım deyəndə beynəlxalq hüquq normaları və daxili qanunvericiliyə uyğun olaraq hər hansı milli, etnik, dini, irqi qrupun qismən və ya bütövlükdə məhv edilməsini etiva edən qəsdən adam öldürmə, bu cür qrup üzvlərinə ağır bədən xəsarəti yetirmə və yaxud əqli qabiliyyətinə ciddi ziyan vurma, bu cür qruplar çərçivəsində doğumların qarşısının alınması və bir insan qrupundan olan uşaqların digər insan qruplarına verilməsi. Məhz bu əməllər soyqırım cinayətini təşkil edir. Burada çox mühüm bir hüquqi məqam var və onu da mən ilk dəfə burada açmaq istərdim. Bir sıra qərb ədəbiyyatlarında Xocalıda törədilən və Azərbaycan xalqına qarşı törədilən soyqırımlar qətliam kimi ifadə edilir. İngiliscə massacre. Burada sual olunur. Nə dərəcədə bu düzdür? Və ümumiyyətlə qətliam soyqırımı cinayətinin tərkibini təşkil edə bilər. Burada çox mühüm bir hüquqi məqam var. O da ondan ibarətdir ki, qətliam öz özlüyündə soyqırımı ifadə etmir. Yalnız xüsusi bir niyyətlə, buna dolus specialis deyilir, xüsusi niyyət, yəni hansısa bir milli, dini, etnik, irqi qrupun nümayəndələri, nümayəndəliyinə qarşı qətliam törədilərsə və burada həmin insanların qismən və ya bütövlükdə məhv edilməsi niyyəti varsa, bəli, bu halda qətliam soyqırım cinayətinin tərkib hissəsidir və istər soyqırım termini, istərsə də soyqırım cinayətinin tərkibini özündə etibar edir. Digər bir mühüm hüquqi məqam soyqırım cinayətinin təqibi ilə bağlıdır və məxsusi olaraq Azərbaycan xalqına qarşı törədilən soyqırımın cinayət təqibi. Ümumiyyətlə, ən arzu olunan bir variant ondan ibarətdir ki, Xocalıda soyqırım törətmiş və Azərbaycan xalqına qarşı hərbi cinayətlər, müharibə cinayətləri, insanlıq əleyhinə cinayətlər törədən şəxslər məhz bizim ölkədə ədalət mühakiməsi qarşısında cavab versin. Ancaq biz nəzərə alırıq ki, beynəlxalq səviyyədə kili standart mövcuddur. Bunlar baş alıb gedir. Və heç də bir çox dövlətlər bu sahədə bizimlə əməkdaşlıq etməyə can atmırlar. Və faktiki olaraq soyqırım cinayətini örtbastır edirlər və soyqırım törədən canilərə dəstək verirlər. İkinci bir mühüm məsələ soyqırım cinayəti törədən şəxslərin beynəlxalq cinayət məsuliyyətidir və bunun üçün də xüsusi orqanlar yaradılır. Hörmətli Tural müəllim qeyd elədi, 1998-ci ildə Roma Diplomatik Konfransında Beynəlxalq Cinayət Məhkəməsi təsis etilmişdir Qaqa şəhərində. Onun nizamnaməsi 1 iyul 2002-ci ildən qüvvəyə minib və artıq bu məhkəmə fəaliyyətdədir. Həmin məhkəmənin yurisdiksiyasına təcavüz cinayəti
insanlık aleyhine cinayetler, soykırım cinayeti ve muharebe cinayeti dahildir. Burada mühim bir hüquqi sual meydana çıkır. Ne derecede bu mahkemenin yurisdiksiyası Xocalıda törədilən soykırıma şamil edilə bilər? Təəssüf ki, Beynəlxalq Cinayet Məhkəməsinin yurisdiksiyası məhkəmənin nizamnaməsi, yəni statutu qüvvəyə minəndən əvvəl törədilən cinayətlərə şamil edilmir. Və bunun nəticəsində həmin məhkəmə orqanı Xocalıda törədilən cinayətlərə baxa bilməz. Onda sual olunur. Ümumiyyətlə, Azərbaycan bu məhkəmə orqanının imkanlarına yararlana bilər, yoxsa yox? Nəzərə almaq lazımdır ki, nə Azərbaycan Respublikası, nə də Ermənistan bu məhkəmənin üzvü deyillər. Yəni, nizamnaməsini ratifikasiya etməmişdilər. Ancaq məhkəmənin nizamnaməsi nəzərdə tutur ki, ərazisində soyqırım, insanlıq əleyhinə cinayətlər, müharibə cinayətləri törədilən devlet xüsusi bir deklarasiya qəbul edə bilər. Bu məhkəmənin nizamnaməsinin 12-ci maddəsində nəzərdə tutulub. Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasını tanıya bilər və müharibə cinayətləri, insanlıq əleyhinə cinayətləri onun baxışına daşıya bilər. Digər bir imkan, Beynəlxalq Cinayət Məhkəməsinin 13-cü maddəsində, nizamnaməsinin 13-cü maddəsində nəzərdə tutulub. Ölkəmiz BMT-nin Təhlükəsizlik Şurasına müraciət edə bilər və Təhlükəsizlik Şurası öz növbəsində Beynəlxalq Cinayət Məhkəməsinin ittihamçısına müraciət edib bu cinayətlərin Beynəlxalq Cinayət Məhkəməsində baxılmasına nail ola bilər. Bu, sadəcə Beynəlxalq Cinayət Məhkəməsi müstəvisində olan imkanlardır. Digər bir mühüm məsələ, nəzəri cəhətdən, yəni beynəlxalq hüquqi nöqtəyi nəzərində mümkün ola biləcək Dağlıq Qarabağ üzrə xüsusi bir ad hoc, yəni xüsusi hal üçün yaradılan beynəlxalq məhkəmə tribunalı ola bilər. İkinci Dünya Müharibəsindən sonra bu cür tribunallar Yugoslaviya üzrə